Daxili işlər orqanları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı tədbirlər uğurla davam etdirilir. Yevlax rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini Natiq Bəşirov şübhəli şəxs qismində saxlanılaraq rayon polis şöbəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman cibindən 11,155 qram narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Bəşirovun yaşadığı Yevlax şəhəri Vaqif küçəsi 22 ünvanında yerləşən həyət evində də axtarış aparılarkən yaşadığı evdə onun yataq otağında külli miqdarda 3,118 kq çəkidən narkotik vasitə qurdulmuş marxanla aşırı edərək götürülmüşdür. Araşdırmaların davamı olaraq onun evinə baxış keçirilən zaman çəkisi 3 kq 118 qram marixuana aşkar edilərək götürülüb. Faktla bağlı Yevlax rayon polis şöbəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Səbuhi Vaqifoğlu, Elton Məmmədov, İnteraz.